tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Son sərhəd gərginliyi zamanı ermənilər tərəfindən əsir götürülən hərbçimizin videosu yayılıb. Yeni Xəbər Dayazı istinadən xəbər verir ki, sosial şəbəkələrdə yayılan videoda Səxavət Rəcəbovun yaralı halda ermənilərin qarşısında məğlubluğu diqqət çəkib. Qeyd edək ki, hərbçimizin artıq geri qaytarıldığı və müalicə aldığı bildirilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Bəhreynin Kralı Əlahəzrət Şeyx Həməd bin İsa Al-Xəlifəyə təbrik məktubu göndərib. Xəbər verir ki, məktubda deyilir, Əlahəzrət Bəhreyn Krallığının milli bayramı münasibəti ilə sizi və sizin simanızda bütün xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edir və ən xoş arzularımı yetirirəm. İnanıram ki, ölkələrimiz arasında dostluq və əməkdaşlıq münasibətləri xalqlarımızın mənafelərinə uyğun olaraq bundan sonra da inkişaf edəcək və genişlənəcəkdir.